Bir də önəmli məqam, olacaq söylədiklərinizin yanında, məli gər ki, iki cəmiyyətin Rusiyaya münasibətidir. Yəni, Türkiyə toplumunun, Türkiyə devlətinin Rusiyaya münasibəti ilə bizim Rusiya baxışımız arasında o qədər kəskin bəzən fərqlər var ki, o kəskin fərq hətta cəmiyyətlər arasında bəzən soyuq münasibətlərə gətirib çıxarır. Mən məsələn, bunu dəfələrlə şahid olmuşam. Özüm hətta rəğbət bəslədiyim insanların dilindən Rusiya haqqında elə övgü dolu fikirlər eşitmişəm ki, düşünmüşəm, bəs bunlar böyük bir Türk coğrafiyasının Rusiya tərəfindən işğal edildiyini, bax, Türkiyənin əslində o təbii müttəfiqlik ərazisinə bu cür təcavüz olduqlarını bilmirlərmi? Ya bilirlər, sadəcə o Rusiya başqa mövqe tuturlar, ya da ki, bəli, İsrail məsələsi də elə. Yəni önəmli burada məsələ, kəskin, bəli, Qəzza məsələsi. Azərbaycanla Türkiyənin yaxınlaşmasını istəməyən, altdan-altdan işləyən qruplar var ki, onlar da deyirlər ki, yox, Türkiyənin mövqeyi ilə Azərbaycan ki, üst-üstə düşmür bu məsələdə. Ha, Azərbaycan biraz daha səbirli davranır bu mənada. Yəni, amma rəsmi açıqlamalara baxdığınız zaman Azərbaycan da İsrail məsələsində bir mənalı deyil. Ha, Rusiya münasibətlərində də eyni şəkildə. Yəni, Türkiyə ilə Azərbaycan işbirliyi, amma eyni zamanda Azərbaycan, məsələn, Türkiyə üçün Rusiya ilə münasibətlərdə bir körpü vəzifəsi də oynaya bilirdi. Bunu zamanında hələ Türkiyə-Rus hərbi təyyarəsini düşürdüyündə Moskvada Rus televizyonunda da söyləmişdim ki, yəni, ara bulucu ölkələr var. Yəni, biri Azərbaycandır, Kazakistandır, bunlar ciddi iki ölkə arasında yaxşı münasibəti olan ölkələrdir. Biz dostluq körpüsü ola bilirik. Eyni zamanda işbirliyi, rəqabəti. Amma Türkiyədə son vaxtlar anti-amerikanizm, qərb qarşıtlığı o qədər güclənmiş ki, hər şeydə xüsusilə şeylər aktivləşmişlər. Belə deyəlim, Avrasiya cıdırnaq arası qrup var. Türkiyəni İran, Rusiya, Çin əksənində görmək istəyirlər, üçlüyündə. Yəni ona da gülməyim gəlir. Yəni Türkiyə modern demokratik ölkə, onları müqayisə eləyəndə Türkiyə çox daha inkişaf etmiş demokratik mənada və modern cəmiyyət, siz Türkiyəni hara götürmək istəyirsiniz? Və qarşı hərbi blokda təmsil olunan bir Türkiyədən söhbət edirəm. Çin çox əli təmiz bir ölkədir. Uyğurların başına gətirdiyi münasibətə baxın, müsibətə baxın. İran belə çox demokratik ölkədir. Rejimə baxın, yaxın şərtdə elədiyinə baxın və orada yaşayan türklərə münasibəti, Azərbaycana münasibəti, Ermənistana verdiyi dəstəyə baxın. Türkiyənin içində çıxartdıq oyunlara baxın. Eyni şəkildə Rusiya. Hə, əməkdaşlıq olar, inkişaf etdirmək olar münasibətləri, amma qərb ölkələri də bir mənalı deyil. Yəni, hamı Türkiyənin düşmən deyil ki. Təbii. Amerika bölgədə öz maraqları var, öz oyununu oynuyor. Türkiyədə öz oyunu oynuyor. O ayrı məsələ. Amma bir Amerikanın Türkiyəyə gəlib Türk öldürdüyünü, hücum elədiyini, yəni baş kəsdiyi, hələ bu 100 ildə mən görməmişəm də, yəni tarixçiyəm, elə bir bəlgə yoxdur. Amma Amerikanın, məsələn, Türk boğazlarının istədiyinə dair də bir şey bəlgə yoxdur, amma SSRİ Türk boğazlarını istəyib, nə bilim, Kars İstanbula Çarqırat deyilə hələ. Hələ də uçaq krizi dönəmində, o təyyarə böhranı dönəmində Konstantinopola atom bombası atanlar ölməyib ki, yaşayırlar. Hələ də Çarqırat deyirlər, hələ də xəyalla yaşayırlar ki, bir gün gəlib alacaqlar oranı. Və deyil, və peşmanlıqlarını ifadə edirlər ki, niyə tarixi fürsətlər dəyərləndirməmişik. Yəni, nə qədər Türkiyə, Azərbaycan, Rusiya dost əlini uzatsa da, bir haqda dediyim şeydir də, eyni şeyi təkrar edirəm. Yəni, iqtisadi gətirisi Rusiyanın mənfəəti Azərbaycandan, Türkiyədən çoxdur. Yəni, çox gəlir-gəlir. Bugünkü şərtlərdə belə, sanksiya dönəmində belə. Amma görürsünüz ki, Azərbaycanla, Türkiyələ münasibətlər rəsmi şəkildə də deyirlər. İş bir əməkdaşlıqdır, amma Ermənistanla münasibət stratejik müttəfiqlikdir.